İkinci mərtəbədə yox, birinci mərtəbə aşağıdadır. 3 dənə otaq burada, bax burada yataq otaqlardır. Bir dənə də qonaq otağı aşağıda, mətbəx də aşağıdadır. Qiymət isə tam bu əynindədir bir sözlə bu evin. Bir dənə onu sizə deyim ki, evimiz yerləşir deməli bu Sabunçuda Araz Market, Bol Marketlə üzbəyüz. Yəni yolu keçdin 200 250 metr içəri girdin, ev orada yer. Həyətimiz də var. İnşallah Allahın izni ilə sizi tanış edəcəm, hamısını təqdim edəcəm. Allahın salamı olsun sizlərə. İnşallah bir dənə bu otağı göstərək. Təmiz otaqlarımızı göstərək. Ay yaşa. Bir dənə də oranı göstərək. Gözəl. Bu otağı da gördünüz. Və buradan da onu demək istəyirəm. Deyəcəksiniz, tək daş. Yo, aşağı cüt daşdır, yuxarı tək daşdır. Bəli. Yuxarı tək daşdır, aşağı isə cüt daşdandır. Buyuraq inşallah evimizin aşağı hissəsinə baxaq. Bu bizim sanitar qovşağımız. Burada da hazırda pilləkənimizin yanında mətbəxdir. Bax beləsinə bir girişdir. Girişimizi də sizə bax belə bir tanış edim. Evimizin kombi, radiator hamısı qaydasında. Giriş bu qapıdandır. Bax belə bir qonaq otağımız var. Pəncərəsi də var. Bəli, qiymət 72 min manatdır. Real alıcı olsa endirim mütləq olacaq. Mütləq. Bax bu evdir hazırda. Allah yenə bugünkü gündə evi istəyənlər, arzulayanlar Allah qismət eləsin. Yekanlaşdan sizlərə ən gözəl bir təkliflə 311-in yanında, Sabunçuda, köhnə 311-in yanında. Evimizi sizə təklif edirəm 72 min manata. Sənədimiz bələdiyyə, kommunallar hamısı mövcuddur. Sağ olun, var olun, Allaha əmanət olun.